Sumqayıt şəhəri Hacı Zeynəl Əbrin qəsəbəsində intihar hadisəsi baş verib. Həyat yoldaşı ilə mübahisə edən kişi özünü ağzından güllələyərək canına qəsd edib. Daha dəqiq Vitali Grişkin intihar etməzdən əvvəl ölüm qabağı məktub yazıb. Hadisə yerində aparılan məktubda hər şeyin diktafona yazıldığı qeyd olunub. Hüquq mühafizə orqanları əməkdaşları diktafonda Vitali Grişkinin həyat yoldaşı arasında olan telefon danışığının audio yazısını aşkarlayıblar. Qadın Rusiyada yaşamağa gedib və kişi ondan qayıtmasını istəyib. Lakin qadın qayıtmaqdan imtina edib. Nəticədə kişi depressiyaya düşüb və özünü vurub. Onda qeyd edim ki, 45 yaşlı Vitali babasından miras qalan ov tüfəngi ilə özünü ağzından güllələyib. Hadisə başqa bir şəxsə məxsus həyət evində təxminən saat 14:20 radələrində baş verib. Mərhumun meyidi ilk olaraq ev sahibi tərəfindən aşkar edilib. İsmayıllıda nənə öz həyat yoldaşının dostu ilə qoşulub qaçdı. Qadının dediklərini təkzib edib. Məhkəmə barışıq üçün onlara 3 ay vaxt verib. Xanım məhkəmənin verdiyi vaxtı gözləməyib, ayrılmaq istəyib. Qadının əri boşanma zamanı əmlakin yarı bölünəcəyinə də razılıq verib. Qadın isə əmlak istəmədiyini deyərək ərizə yazıb boşanmaq istədiyini bildirib. Mənbənin sözlərinə görə qadının ailəsi ilə Raqubun ailəsi dost olub. Hətta həmin şəxs bir neçə dəfə qaçan xanımın qaynanası gilin evinə də gəlib. Onlar bir-birinə bacı-qardaş deyirmiş. Qadının qızı deyib ki, Raqub bizə gəlib gedəndən sonra həmişə evimizdə dava düşürdü. Raqubun da 2 qızı, 1 oğlu var. Həyat yoldaşının da 50 yaşı var. Qaçan xanımın bacısı və qızı Talistan kəndinə gediblər və qadının kənddə Raqubun evində olduğunu görüblər.